Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona kadar izleyin ki, ekstra haberlerde görebilirsiniz. İndi isə xəbərə keçək. Oxu azın əldə etdiyi məlumata əsasən, Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun Mamalıq və Ginekologiya Kafedrasının Profesoru İzzət Şamxalova bir neçə nəfərə qarşı dələduzluq etməkdə günahlandırılıb. Belə ki, ona kömək üçün müraciət edən şəxsə elmi dərəcə almasına köməkliyi göstərəcəyinə dair yalan vəd verib. Bu məqsədlə həmin insanı aldadıb. Ümumilikdə 16.843 manatlıq dələduzluq edib. Professor Cinayet Məcəlləsinin 178-ci maddəsində nəzərdə tutulmuş cinayet əməlini törətməkdə təqsirli bilinib. O, məhkəmənin hökmü ilə 2 il müddətinə dövlət və yerli özünü idarə etmə orqanlarında rəhbər və maddi məsul vəzifələr tutmaq hüququndan məhrum edilməklə 2 il müddətinə azadlıqdan məhrum edilib. O da məhkəmə zalındaca həbs edilib.